Yevlax şəhər icra hakimiyyətində sahibkarlarla görüş keçirilib. Sahibkarlarla görüşdə süni qiymət artımına yol verilməməsinin vacibliyi önə çəkilib. Rayonda orta və kiçik sahibkarlıqla məşğul olan 500 nəfərdən çox şəxs işıq, qaz, su və digər kommunal xərcləri ödəməkdən azad ediliblər. Bundan başqa Yevlax mərkəzi bazarında müxtəlif məhsulların satışı ilə məşğul olanlar 2 ay müddətində bütün xərcləri ödəməkdən azad edilib. Bildirildiyinə görə burada əsas məqsəd ölkə rəhbərliyinin ərzaq məhsullarının qiymətinin ucuzlaşması ilə bağlı atdığı addımlara dəstək olmaq, həmçinin manatın məzənnəsinin dəyişməsi ilə yerli əhalinin alıcılıq qabiliyyətini aşağı salan ərzaq və digər məhsulların qiymətlərinin bahalaşmasının qarşısını almaqdır.